Masallıda yazısı publisist Nazim Qəribin Vida Nəğməsi adlı kitabının təqdimat mərasimi keçirilib. Rayon Mərkəzi Kitabxanasında təşkil olunan tədbirdə yaradıcı insanlar, mədəniyyət işçiləri, ictimaiyyət nümayəndələri iştirak ediblər. Əvvəlcə torpaqlarımızın bütövlüyü uğrunda canlarını fəda edən şəhidlərimizin xatirəsi bir dəqiqəlik sükutla yad olunub. Sadəcə 3-cü kitabım olan Vida Nəğməsi mənim təxəyyülümün məhsuludur. Məni narahat edən məsələlərdən hekayələşdirmişəm. Esselər, elegiyalar, şeirlər, ithaf şeirlərim verilib əsasən. Və çalışmışam ki, oxucu ilə yaxın münasibət, ünsiyyət qura bilim. Tədbiri giriş sözü ilə açan Rayon Mərkəzi Kitabxana Sisteminin direktor əvəzi Zamin Məmmədov kitabın oxucuların rəğbətini qazanacağına əminliyini və bu kimi tədbirlərin ədəbiyyat sevərlər üçün faydalı olduğunu bildirib. Bizim əsas silahımız sözdür. Söz demək, sözü deməyi bacarmaq öz ustalıq tələb edir. Sözü iki mənası var. Yəni bir, başa salmaq, ikinci də onu duymaq. Mən əvvəl o sözü, mənanı duyuram, sonra da istəyirəm ki, o duyduqlarımı oxuculara ötürə bilim. Kitabın müzakirəsi zamanı yazıçı və şairlərdən Ali Nağıoğlu, Ələşrəf Niftiyev, Xanali Toluş, Allahverdi Bayrami, Əlisa Qədiyev, Akif Ağayev, Sülhiyə Tağızadə, Camal Ləlazua, Əlizaman Baxış, Tahir Heydərli, Qədiməli Eloğlu, Marif Salayev, əməkdar mədəniyyət işçisi Əntiqə Tağıyeva, Nazim Qəribin yaradıcılığından təqdim olunan kitabda yer alan hekayə, esse, şeir və publisistik yazıların bədi məziyyətlərindən danışıb, nəsr sahəsində uğurlu addımlarını atmaqda olan yazarın özünə məxsus yazı üslubunu yüksək dəyərləndiriliblər. Yeni kitabımızın təqdimatı mərasimi ilə əlaqədar təşəkkürümüzü qəbul etmənizi xahiş edirəm. Hörmətli Ələşrəf Niftiyev. Nazim Qəribin dostları və oxucularından Cavanşir Əliyev, Vahid Mirzəyev, Abdim Musayev, Yaşar Nəzərov, Sultanağa Cəfərov, Dadaşbala Duniyev, Şahlar Əliyev yazarı yeni nəşri münasibətlə təbrik edib, ona gələcək yaradıcılığına uğurlar arzulayıblar. Nazim Qərib tədbirin təşkilinə və yaradıcılığına göstərilən diqqətə görə minnətdarlıq edib. Vida Nəğməsi adı biraz qəribə görünsə də əsas olmuş hadisələrdir. Olmuş hadisələrlə bağlı, Sovet quruluşunda edilən haqsızlıqlarla bağlı olan hadisələrdir və mən bunu kitabıma vermişəm. Meşələr bağrına basıb dənizi, qədimdən qədimdir tarixin izin. Hər qayan, hər daşın səsləyir bizi, qalala yurdudur, yurdun masallı. Sonda yeni nəşrin nüsxələri müəllifin imzası ilə oxuculara paylanıb. Akif Vaqifoğlu, Elsevər Əliyev.